Hər vaxtınız xeyir. Bugün Beynəlxalq Əlillər Günüdür. 3 dekabr günü. Bugün bütün dünyanın əlilləri bugünü qeyd edirlər və belə deyək, həmrəylik nümayiş etdirirlər. Azərbaycanın da kifayət qədər məhdudiyyətli, fiziki məhdudiyyətli insanları var və bu insanlar üçün də məhz bugün çox önəmlidir. Onların cəmiyyətə inteqrasiyası baxımından önəmlidir. Onların cəmiyyətə inteqrasiyasında ən böyük rol olan sahəsi təbii ki, idmandır. Məhz belə insanları idman bir araya gətirir. Ona görə də bugün studiyamızda Azərbaycan Milli Paralimpiya Komitəsinin prezidenti İlqar Rəhimovu dəvət eləmişik. Xoş gəlmisiniz İlqar müəllim. Təşəkkür edirəm. Əlbəttə ki, istəməzdik ki, fiziki məhdudiyyətli insanların sayı çox olsun. Bu heç kim istəyi deyil, amma belə insanlar var və belə insanlar dediyim kimi inteqrasiya üçün idman ən önəmli belə deyək silahdır. Bugün nə qədər insan ümumiyyətlə bax əlilliyi olan insan paralimpiya idman növləri ilə məşğul olur. Təşəkkür edirəm. Həqiqətən də bu gün çox əlamətdar bir gündür. Beynəlxalq Millətlər Təşkilatının qərarı ilə hər il bütün dünyada Beynəlxalq Əlillər Günü kimi qeyd edilir və bunun da məqsədi, səbəbi ondan ibarətdir ki, bütün ictimaiyyətin, əhalinin, dövlətlərin, dövlət orqanlarının, qeyri-hökumət təşkilatlarının diqqətini, fikrini bu problemə cəlb etməkdir və bu problem ətrafında bunun aradan qaldırılmasında, bunun yüngülləşdirilməsində bütün cəmiyyətlərin iştirakını təmin edilməsidir. Təbii ki, bu qeyd olunan bir gündür, amma biz bir günlə kifayətlənməməliyik. Bu insanların problemləri ilə biz hər gün məşğul olmalıyıq, istər dövlət olaraq, istər qeyri-dövlət olaraq. Bugün Azərbaycanda kifayət qədər çoxlu sayda əlillər var. Hardasa əhalinin 6%-ə yaxını əlil insanlardır. Uşaqlı, böyükləri nəzərə alsaq və bunların bir çox həyatda üzləşdiyi problemlər, üzləşdiyi belə deyək, çətinliklər var və əsas da problem ondan ibarətdir ki, əlil həm vətəndaşlarımızı biz bu cəmiyyətdə tam hüquqlu üzv kimi hiss etmələrinə bütün şəraitləri yaratmalıyıq. Siz tamamilə düz qeyd etdiniz ki, bütün belə deyək, ən bəlkə də səmərəli və yaxşı üsullardan biri bu insanların idmana cəlb edilməsidir. Təbii ki, bu sahədə digər sahələrlə də insanlarımız, əllərimiz məşğul ola bilərlər, istər incəsənətdə, istər mədəniyyətdə, istər adi biznesdə, istər iş yerlərində. Amma bir çox insanlar, fiziki məhdudiyyətli insanlar idmanla məşğul olmaq üçün tələbatları var və biz təbii ki, bu insanları bu sevimli işlə məşğul olmaq üçün təbii ki, şərait yaratmalıyıq. Əlillik sosial problemdir, əlillik. Bugün Azərbaycanda böyük cənab prezidentin xüsusi proqramları var, xüsusi qəbul olmuş dövlətimizin qanunları var, əlillərin problemi ilə həsr olmuş, əlillərin problemlərinin həll olmasına həsr olmuş, daimi diqqət mərkəzindədir. Dövlət orqanları, qeyri-hökumət təşkilatları, Heydər Əliyev fondu, digər təşkilatlar bu işlərlə məşğul olurlar və təbii ki, bunun üçün də xüsusi qanunvericilik bazası var. İdman haqqında qanun var, orada xüsusi bölmə əlil idmanına həsr olunub. Əlillərin problemlərinə bağlı digər qanunlar var, orada idmana həsr olunmuş xüsusi bölmələr var. Biz Paralimpik Komitəsi olaraq təbii ki, ilk növbədə belə deyək, idman xarakterli federasiya fəaliyyət göstərdiyimizə görə idmana cəlb edilməsi ilə əlillərin cəlb olunması ilə çox ciddi məşğul oluruq. 96-cı ildə Azərbaycanda Milli Paralimpik Komitəsi yaradıldı. O vaxt ulu öndərimizin xeyir duası ilə biz ilk dəfə Atlantada 96-cı ildə Paralimpik oyunda iştirak elədik. Biz bilmirdik bu oyunlar necə keçirilir, bu oyunların belə deyək, xarakteri nədir, əlillər orada necə məşğul olurlar. Çünki fevralın 9-unda biz yarandıq, artıq avqustda Atlantada Paralimpik oyunları var, yarışlar başladı. Biz cəmi 2 əlillə, əlil dimançı ilə ora yola düşdük. Çünki qısa müddətdə, yəni mümkün deyil. Öhdəmizdə olan, belə deyək, siyahımızda olan iki əlil idi. Və orada iştirak elədik, ilk dəfə baxdıq bu yarışlar nədir, hansı idman növləri var, yarışlar necə təşkil olunur. Və orada hiss elədik ki, burada biz çoxlu işlər görməliyik. Və ötən 22 il ərzində, mən sizə tam səmiyyə edə bilərəm ki, bu sahədə çox ciddi irəliləyişlər oldu. Bu mənim təkcə mənim sözüm deyil. Bu yaxınlarda yəqin siz izlədiniz. Beynəlxalq Paralimpik Komitəsinin
prezidenti cənab Andrew Parson Bakıda gəldi, burada səfərdə idi. Cənab prezidentimiz İlham Əliyev onu qəbul etdi və həmin qəbulda o cənab prezidentimizə paralimpiyanın hər inkişafı barədə öz sözlərini dedi və qeyd etdi ki, Azərbaycanda paralimpiya hərəkatı çox ciddi şəkildə inkişaf edib. Hətta böyük ölkələrə nisbətən, əhalisi böyük ölkələrə nisbətən, məsələn, Amerika kimi, Kitay kimi, Rusiya kimi ölkələrə nisbətən Azərbaycanda paralimpiya hərəkatı inkişaf edib ki, orada öyrənməyə bir çox şeylər var. Mən qeyd etdim ki, əgər 96-cı ildə bizdə 2 idmançı idisə, bu ötən 22 il və 2 idmançı belə deyək də formal olaraq 2 yarışda iştirak elədi. Biri powerliftingdə iştirak elədi, biri marafonda qaşında iştirak elədi. Bugün artıq bizdə 14 idman növü inkişaf edib, para idman növləri. Olimpiya idman növləri hamısı yoxsa? Bəli, 14 paralimpiya idman növləri hamısı da məhz paralimpiya oyunlarında iştirak edən idman növləridir. Və eyni zamanda da biz bu ildən etibarən qış idman növlərinin inkişafına başladıq. Bizim idmançılarımız artıq ilk təlim məşq toplanışlarını keçdilər. Hamısı bizim yerli idmançılarımızdır, azərbaycanlılardır. Və biz onların üzərində çox ciddi işləyəcəyik ki, ilk dəfə olaraq paralimpiya 2022-ci ildə Çində keçirilən qış paralimpiya oyunlarında iştirak edək. Və beləliklə sizin sualınıza çox uzatmadan cavab vermək istəyirəm ki, biz 2 idmançı ilə başladıq. Bugün bizim idmançılarımızın sayı minlərlədir. Və axar da dayanmır. Zənglər, valideynlər, özləri və hər kəs istəyir idmanla məşğul olsun. Təbii ki, idmanla məşğul olmaq üçün xüsusi, belə deyək, hər adam məşğul ola bilməz, onun xüsusi yanaşmaları, istedadı, bacarıqları olmalıdır ki, bu və ya digər idman növünə məşğul olasın. Amma biz çalışırıq ki, bizə müraciət edən əlillərin onlara uyğun olan idman növlərinə yönəldək və onlar orada onları sınaya bilsinlər, özlərini sınaya bilsinlər. Hal-hazırda qeydiyyatda olan bu idman növü, ümumiyyətlə, paralimpiya oyunlarına bilə namizədlərin əksəriyyəti əvvəldən idmançı olmuş şəxslərdimi, yoxsa ümumiyyətlə idmandan kənar adamlar olub? Bizdə iki istiqamətdə üzrə iş gedir. Siz tamamilə profesional şəkildə bu məsələyə yanaşırsınız. Bir var bizdə tamamilə idmandan uzaq olan insanlar və biz onları seksiyaları cəlb edirik, onları hazırlayırıq və təbii ki, bu biraz uzun müddət çəkir. Onlar o idmanı mənimsəməlidirlər, o idmanın qayda-qanunu öyrənməlidirlər, yarışlarda iştirak etməlidirlər, özlərini göstərməlidirlər və gələcəkdə paralimpiya oyunlarda Azərbaycanı təmsil etməlidir. Digər istiqamətimiz əvvəllər profesional idmanı məşğul olan insanlardır və onlar təbii ki, idmanda müxtəlif növ idmanlarda təbii ki, müəyyən travma riskləri var və həmin o travma riskləri bir çox hallarda onların fiziki məhdudiyyətlərini gətirib çıxara bilir və biz olan arasında seleksiya aparırıq. Və onlar özlər də bizə müraciət edirlər. Biz təbii ki, tibbi təsnifatdan, komissiyadan onları keçirəndən sonra aydınlaşdıra bilirik ki, onlar paralimpiya idman növlərini yarayırlar ya yox. Və beləliklə, bizdə iki axın var. Həm qeyri-peşəkar idmançılar, yəni idmanda özlərini yeni-yeni sınayan adamlar və eyni zamanda da əvvəllər idmanda məşğul olub öz fiziki imkanlarını. Bir idmançımız var idi. Bu yaxında biz onu da realitiv olaraq çəkmişdik. İdman rəqslərlə məşğul idi və eyni zamanda Əsas teatrında da onu gördüm bu uşağı və həqiqətən sevindim ki, bir insan həm incəsənətdə, həm də idman sahəsində uğur qazanmağa çalışır və onu buna belə deyək, təhrik edən sizin komitə ilə yanaşı həm də valideynidir. Valideyn və komitə, bunlar arasındakı əlaqə necədir? Yəni, komitənin və valideynin rolu nə cür olmalıdır? Bizim üçün ailə ən böyük anlayışdır. Ümumiyyətlə, biz öz paralimpik komitəmizi bir çox hallarda paralimpiya ailəsi adlandırırıq. Biz öz işimizə bir ailə işi kimi yanaşırıq. Bizim ailəmizdə ailənin başçısı da var, ailənin üzvləri də var. Eyni zamanda da biz digər əlillərin, fiziki məhdudiyyətli insanların daimi yaşadığı ailələrlə də çox sıx işləyirik. Və bizim üçün çox önəmlidir ki, onların valideynləri, ətrafı bunlara çox ciddi dəstək olsunlar. Mən sizə deyim, bir nümunə əsasında, xüsusən də uşaqlarla. Siz bilirsiniz, biz 2013-cü ildə ilk dəfə
dünyada ilk dəfə olaraq Uşaq Paralimpi Komitəsi yaratdıq. Bizim Paralimpi Komitəmizin nəzdində onun öz idarə etmə orqanları var, onun belə deyək, idarə heyəti var. Və 2013-cü ildə biz bunu yaradanda biz bir çox beynəlxalq təşkilatlarla əməkdaşlığa başladıq. Düzdür, dünyada bunun analoğu yox idi, amma əlil idmanı ilə məşğul olan beynəlxalq ekspertləri var idi. Və UNICEF-in Azərbaycan nümayəndəliyi ilə əməkdaşlığa başladı. Onlar bir neçə ekspert Azərbaycana cəlb elədilər və beləliklə biz başladıq əlil uşaqlar uşaq paralimpiyasının inkişafına. Təbii ki, həm burada məqsəd həm ehtiyat idman qüvvələrinin hazırlanmasıdır. Eyni zamanda da bu sağlam imkanları məhdud olan uşaqların da cəmiyyətə qovuşması və onların cəmiyyətə qovuşması nəticəsində valideynlərin də həyat tərzinin dəyişməsi və məqsəd bundan ibarət idi. Mən sizə inandırım ki, ilk addımlarda biz çox böyük bir problemlərlə üzləşdik. Bizdə bir çox hallarda əgər ailədə sağlamlıq imkanları məhdud uşaq varsa, orada belə bir stigma mövcuddur ki, mən bu uşaqdan utanıram. Mən bu uşağı evdən bayra bıraxmıram. Qonşulardan ayıbdır, qohumlardan ayıbdır. Bu hesab hiss eləyin ki, nə qədər bir belə deyək, eybəcər bir yanaşmadır. Belə göbot desək, uşaq üçün də travmadır, ailənin özü üçün də travmadır və biz çalışdıq ki, bu uşaqları həyata qaytarmaq üçün idman vasitəsi ilə bunların işləyək. Bizim volontyorlarımız, bizim əməkdaşlarımız bir çox ailələrdə oldular. Və bugün biz artıq bu il 4-cü Uşaq Paralimpi oyunlarını keçirdik. Eyni zamanda da bu il həmin Uşaq Paralimpi oyunlarında ilk dəfə bir beynəlxalq statusu verdik və Gürcüstandan 10 nəfər sağlam imkanları məhdud uşaq gəldi, bizim Paralimpi oyunlarında iştirak elədi. Və orada media ilə, jurnalistlərlə görüşəndə həmişə sual verirlər ki, bəs siz bunu yaradmısınız, sizin əsas nəticəniz, sizin məqsədə çatmağınız nədir? Mən təbii ki, həmişə cavab verirəm ki, təbii ki, görürsünüz burada artıq 100-dən çox uşaq iştirak eləyir. Azərbaycanın bütün regionları təmsil olunur. Uşaqlar burada gərgin mübarizədə müxtəlif idman növləri üzrə yarışlar aparırlar. Bu bizim təbii ki istədiyimizdir. Amma bundan əlavə bizim ali istəyimiz və ali nəticəmiz ondan ibarətdir ki, siz bir baxın idman meydançasına, orada uşaqlar baxmayaraq ki, müəyyən məhdudiyyətlərə maliklər hansı mübarizə aparırlar. Bundan daha ali, baxın tribunalara, o tribunalarda uşaqların valideynləri oturub. Həmin o valideynlər ki, o uşaqları utanırdılar, çölə bıraxmırdılar. Bugün həmin o valideynlər tribunada oturublar və onların simalarında təbəssüm var, bir sevinc var, məhəbbət var. Yəni, mən hesab edirəm ki, bu ailələrlə işləmək, valideynlərlə işləmək, və belə nəticə əldə etmək bəlkə də bizim idmanla bərabər digər nəticələrimizə belə sevindirən nəticələrimizdir. Digər nəticələr demişkən, əvvəllər biz belə deyək, normal idman fəaliyyəti olan idmançılarımızı, əlli idmançılarla görüşdürürdük ki, onlara dəstək versinlər, stimul versinlər. Amma bugün mən nəticələrimizi göz önünə gətirib demək istəyirəm ki, bəlkə bugün elə əlli idmançıların onları mənəvi dəstək etməyə belə deyək, artıq lüzum görürəm. Yəni, belə görüşlər təşkil edirsinizmi? Yəni, heç olmaz o idmançılar görsünlər ki, 50 idmançılardakı olan motivasiya nə yerdədir? Biz, çox gözəl sualdır. Bizim, ümumiyyətlə, mən hesab edirəm ki, idman bizim böyük ailəmizdir. Bizim başımızda Olimpik Komitəsi durur, canan prezidentimizin başçılığı altında. Eyni zamanda da bizim Gənclər və İdman Nazirimiz var, Azad müəllim, o da bu sahənin vurğunudur, bu sahədə çox işlər görən bir insandır, hörmət etdiyimiz adamdır. Biz bu məsələyə bir cəmiyyət kimi baxırıq. Biz idman cəmiyyəti, biz burada heç vaxt fərq qoymuruq ki, bu olimpiyacıdır və ya paralimpiyacıdır. Bu ilin əvvəllərinə qədər biz artıq bir Paralimpik Komitəsi fəaliyyətini, belə deyək də, bütün federasiyaların fəaliyyətini əvəz etməklə həyata keçirirdik. Biz təkcə Paralimpik Komitəsi yox, eyni zamanda da dediyim kimi 14 idman növü bizdə inkişaf edib, 14 idman növü üzrə biz federasiyayıq.
Bütün idman növlərini biz özümüz təşkil edirik, bütün idman növlərini nəzarət edirdik. Bu ildən etibarən isə bizim artıq Olimpiya idman növlərinin federasiyalarının danışıqları başladıq və bizim idmançılar tədricən onların himayəsi altına keçirlər. Artıq federasiyalar formalaşır. Bizim iki istiqamətdə. Biri, məsələn, Azərbaycan Milli Cüdo Federasiyası. Milli Cüdo Federasiyası artıq tədricən bizim cüdo idmançılarımızı, para cüdo idmançılarımızı öz himayəsinə götürür. Və onların birgə təlimləş toplanışlarının keçirilməsi, onların birgə yarışlara göndərilməsi, istər Azərbaycanda, istər xaricdə birgə məşqlərin həyata keçirilməsi. Yəni, orada artıq fərq yoxdur. Olimpik cüdoçusan ya para cüdoçusan, onlar birdilər. Və bunu qeyd edərək deyim ki, gələn il may ayında Azərbaycanda Grand Slam yarışları keçiriləcək növbəti dəfə 10-12 may arasında və artıq razılıq əldə olunub ki, 12 may olimpiyaçılar arasında Grand Slam yarışı başa çatandan sonra 13-14 mayda Paracudo üzrə Dünya Kubu keçiriləcək. Bu da ilk olacaq. Bu ilk olacaq. 19-cu və 20-ci ildə bu işlər olacaq. Yəni Olimpiya və Paralimpiyaların ərəfəsində və həmin yarış həm olimpiyaçılar üçün, həm paralimpiyaçılar üçün reyting xanları verəcək və lisensiya qazanmaq üçün fürsət verəcək ki, bizim idmançılar özlərini sınansınlar. Eyni zamanda da artıq Voleybol Federasiyası ilə biz belə danışıqlar apararıq. Qış İdman Növləri Federasiyası ilə artıq bizim belə əməkdaşlığımız var. Tenis Federasiyası ilə artıq belə əməkdaşlarımız var. Çalışırıq tədricən digər federasiyaları da bu işə cəlb edək. Bu işin bir tərəfi. Digər tərəfdən isə təbii ki, bizim elə paralimp idman növlərimiz var ki, onlar olimpiyaçılarda yoxdur. O məhz ancaq paralimpi xas olan idmançılardır. Məsələn, boça idman növü, ya qolbol idman növü. Və bu boça idman növü artıq biz bu il Boça İdman Federasiyasını yaratdıq. Mən Leyla xanıma fürsətdən istifadə edərək Əliyevaya təşəkkür etmək istəyirəm. Onun təşəbbüsü ilə Boça İdman Federasiyası yaradıldı və artıq bir Paralimpiya Komitəsinin nəzdində, yanında müstəqil federasiya kimi fəaliyyət göstərir. Eyni zamanda da əlil arabasında olan qılınc oynatma üzrə biz federasiyanı yaratdıq. O da artıq bir müstəqil federasiya kimi fəaliyyət göstərəcək. Və bizim istəyimiz nəticə etibarilə ona ora gəlib çıxmalıdır ki, inkişaf istiqamətimiz ora gəlib çıxmalıdır ki, hər bir idman növü ya birgə federasiyalar yaradılsın, ya muxtar federasiyalar yaradılsın və beləliklə də federasiyalar özləri idmanla məşğul olsunlar və Paralimpi Komitəsi üçün idmançıları yetişdirsinlər və Paralimpi oyunu üçün idmançıları bizə versinlər. Biz hazır artıq. Biz Paralimpi Komitəsi olaraq, Olimpiya Komitəsinə bənzər olaraq artıq onların həmin o yarışlarda iştirakını təmin edə bilək. Yəni bir yerə qədər gətirdiniz, artıq estafeti verirsiniz ki, siz yetişdirin. Əslində belə də normaldır, öncədən belə olmalıdır. Sadəcə siz o ilk illərdir mi? 22 il az deyil, yəni bu dəstəyi verdiniz. Bəzi idman növlərində Azərbaycan üçün qeyri-ənənəvidir. Məsələn, qış idman növü dediniz, idman rəqsləri var, paralimpiyaçılarımızın məşğul olduğu. Qeyri-ənənəvi idman növlərində nümunə götürəcəyiniz idmançılar da azdır. Belə növlərdə çətinlik çəkmirsiniz ki, mütəxəssis baxımından, baza baxımından? Artıq bugün yox. Əvvəllər çətinliklərimiz var idi. Bugün siz əgər idman rəqsini misal kimi gətirirsiniz, yaxud qış idman növləri olsun. Yaxud da qış idman. Bunu qış idman növlərini biz bir aydır başlamışıq. Orada biz digər idman növlərindən 4 idmançı seçdik və əsasən də mütəxəssislər bizə məsləhət gördülər ki, avar çəkmədən, bizdə paralimpiyaçılar arasında avar çəkmə idman növü var, orada xeyli sayda idmançılarımız iştirak edilər. Bizə dedilər ki, o dağ xizəyi ilə ya snowboardla məşğul olmaq üçün biraz oxşar avar çəkmək ona oxşuyur, o həmin o fiziki yükləməsi göstəriciləri. Biz avar çəkmədən olan öz istəyi ilə bir neçə idmançını artıq yönətdik qış idman növlərinə. İki oğlandı, iki qızdı bizdə və ilk təlimləş toplanışları keçiblər. Mən hesab edirəm ki, bugün artıq onlar gözləyirlər bu işin davamını. Yəni 10 gün, 15 gün məşq keçəndən sonra bu demək olar ki, bunlar bir artıq anlayışlar yanıb və o xizəkləri, o idman növünü mənimsəyiblər. Əlil arabasında rəqsə gəldikdə isə, düzdür, o hələlik paralimp idman növlərinə daxil edilməyib. Biz Azərbaycan olaraq digər ölkələrlə birgə bir dəfə 2013-cü ildə Bakıda keçirilən
Bakıda beynəlxalq rəqs festivalı keçirdik. Və həmin festival nəticəsi olaraq Beynəlxalq Paralimpik Komitəsinə müraciət qəbul olundu ki, rəqs idman növü də daxil edilsin. Təbii ki, bu məsələ bir gün, bir ilin, iki ilin məsələsi deyil. Təbii ki, baxılır və mən ümid edirəm ki, nəhayət bu rəqs daxil ediləcək Paralimpik oyunlarına. Və rəqslə bugün məşğul olan xeyli sayda insanlarımız var. Həm uşaqlar arasında, həm böyüklər arasında. Yəni burada həm belə deyək, sağlam insanla əlil insanın belə tandemdə rəqs etməsi var. Eyni zamanda da iki əlilin öz arasında da rəqs etməsi var. Eyni zamanda da biz artıq Azərbaycanda inkişaf etdirmişik qrup halında əlil arasında rəqs məsələlərini. Yəni burada da çox böyük bir təkan var. Mən hesab edirəm ki, əvvəlki çətinliklərlə, problemlərlə biz bugün uzlaşmırıq, rastlaşmırıq. Və ona görə ki, bizim həm cəmiyyətimiz artıq bilir paralimpi nədir, paralimpi idman növləri nədir və artıq istək, axın çoxdur. Eyni zamanda da idman infrastrukturu artıq o qədər çoxalıb, o qədər zənginləşib və həmin idman strukturu bizim əlil bacı qardaşlarımıza artıq uyğunlaşdırılıb və orada da biz problem görmürük. Və eyni zamanda da bugün bizim, mən tam belə ciddiyyət deyə bilərəm, çox profesional, keyfiyyətli, bilikli məşqçi heyətimiz var. Bu məşqçi heyətimiz də bu illər ərzində puxtələşib, profesionallaşıb və bugün bizim qələbələrimizin böyük bir hissəsini mən hesab edirəm ki, bizim o məşqçilərimizdə biz onların əziyyəti deyəm. Təşəkkür edirəm İlqar müəllim. Bu önəmli gündə biləm, bu gün tədbirləri çoxdur, başınız qarışıqdır, amma vaxt edib gəldiniz və mənə gəlir ki, sizin bu məsləhətlərinizin əsasında o valideynlərlə bağlı məsləhətlərinizə hər kəsin ehtiyacı var. Hər kəs bunu bilməlidir. Təşəkkür edirəm. Çox sağ olun. İmkan varsa mən buyurun. Məsələyə toxunub, çox vacib məsələdir. Bu real televiziyası çox populyar televiziyadır və buradan müraciət məsələ edirəm ki, ünvanları çatacaq. Biz Paralimp Komitəsi idmançıların üzvlərinin sayı çoxdur. Amma çox təəssüflər olsun ki, bugün bir çox insanlar, xüsusən də əlillər, heç Paralimpiya hərəkatına aidiyyəti olmayan halda bundan istifadə etmək istəyirlər. Dövlət orqanlarına, digər yerlərə müraciət edirlər özlərinin, belə deyək də, hansısa və özlərini paralimpiyaçı kimi təqdim edirlər və həmin paralimpiyaçı olduğu halda nəsə umurlar həmin orqanlardan. Və mən hamıya müraciət edib xahiş etmək istəyirəm ki, əgər belə bir hal varsa, kimsə paralimpiyadından müraciət edirsə və hansısa bir istəyi varsa, biz xahiş edərdik ki, ilk növbədə bizimlə əlaqə saxlasınlar. Öyrənsinlər, bu idmançı həqiqətən bizim idmançımızdır, ya bu idmançı sadəcə olaraq özünü bizim idmançı kimi göstərmək istəyir və beləliklə də heç olmasa onlara göstərilən bu köməklər, xidmətlər ünvanlı olsun. Təbii. Çox sağ olun, təşəkkür edirik. Paralimpiya sözünün kökündə para sözü deyilmir. Bunu əlilliyi olan idmançılar gözəl bilir və oyunların da bugün bu idman növünə məşğul olması, bu sahədə olması həm də komitənin uğurudur, həm də bizim valideynlərimizin artıq əlil insanlara, əlil övladlarına yanaşmasının dəyişməsidir. Onlar bizim cəmiyyətin üzvüdür və bəlkə də cəmiyyətdən 6-cı hesabına bizdən daha yaxınlar. Hələlik.